muchas gracias. El partido ha sido un partido que podíamos haber controlado mucho mejor, pero es verdad que ha estado abierto, ha estado bonito, pero lo podíamos haber controlado mejor. Teşekkür ederim tebriklere göre. Düşünürüm ki yani oyun bizim nezaretimizdeydi. Yani oyun istediğimiz gibi daha da yaxşı nezaret eleyebilirdi. Çünkü açık oyun gedirdi. Ama yine de qələbə kazandık. Buna göre sevinirim. Uzun müddətli zədədən qayıdıb özünü tam hazır hiss eləyir mi? Yani fiziki durumu tam hazırdı mı? Después de estar tantos meses bajo, ¿cómo te encuentras? Si estás bien físicamente o no, ¿sabes? Hombre, después de tanto tiempo, dos meses fuera del equipo, pues lo importante era que no sintiera dolor. El físico lo iré cogiendo con entrenamiento y con partido, pero sobre todo que no tuviera dolor es lo más importante. Düzdür, uzun müddət zədədən sonra əsas vacib amil oydu ki, oyunda ağrı hiss eləməyim. O da ki, şükürlər olsun ki, yəni ağrı olmadı oyun boyu. Fiziki cəhətdən isə əlbəttə ki, məşqdən məşqə, oyundan oyuna öz fiziki formamı yığacağamdır. Və son olaraq növbəti turda Qarabağla oyun var. Həmin maç haqqında qısaca nələr deyə bilər? Bu partido es contra Karabaj, que lo que puedo decir cortamente sobre eso. Es un partido más, tenemos que un gran rival, un gran momento de forma, así que tenemos que ir allí con todo e intentar ganar el partido. Elbette güclü rəqibdir, növbəti rəqibimiz, növbəti çempionat oyunu kimi hazırlaşacağıq oyuna və əlimizdən gəlin eləyəcəyik ki, həmin oyunda qələbə qazanaq. Təşəkkürlər Edi. Komandamızın futbolçusu Edi İsrafilovun oyunla bağlı fikirlərini öyrəndik. Bir qədər sonra isə qapçımız İvan Brkiç də fikirlərini öyrənəcək. Hablamos. Sí, sí. Hablas. Después del partido. İvan, qələbə münasibəti ilə təbrik edirəm. Sən də istədiyi qısaca maçla bağlı fikirlərini öyrənək. What you can say about the game, about the victory? Thank you. First of all, after matching Gabala, it's important that we won here in on our pitch and before Karabakh. Əlbəttə ki, sağ olun təbriklərə görə. Qəbələdəki oyunda xal itirdikdən sonra bugünkü oyun ev oyunda mütləq şəkildə qələbə qazanmalıydıq və qələbəni qazandıq. Artıq yəni yaxşı haldır ki, Qarabağın oyun qabağı, yəni qələbə ilə gedirik də həmin oyunu. Və İvan Brkiç 4 oyundur ki, artıq qol buraxmır. Bu haqda, bu oyun haqda nə deyə bilər? Yəni 4 quru oyun keçirdikdən sonra. Four matches were in zero. What you can say about this? Four matches in a row. Yeah, okay. This is not okay. My job is to save goals or something like this. But on this way, team also helped me a lot, and this is the result of all team, not just mine. Əlbəttə ki, mənim əsas vəzifəm qapıma gələn toplardan qapımızı qorumaqdır. Bunu da bacardığım qədər yerinə yetirməyə çalışıram. Amma yəni bu 4 oyun quru seriyada təkcə mənim əməyim deyil, hətta bu bütün komandanın əziyyətidir, çünki komanda yoldaşlarım hamılıqla mənə kömək edirlər bunda. Təşəkkürlər İvan, təşəkkürlər Vüqar.